Düz. O fanları boşaltmışsınız. O dibində telefon qalıb. Onu tapın yiyəsin, gəlsin götürsün. Problem yoxdur. Zəng eləyərək gəlsin. Nə vaxta kimi belə işləriniz olacaq sizin? Ha? A, bu hardan gəldi çıxdı? Sizsiniz. Belasızsınız. Bunu ki, deyən o telefon gədəzir. Hə, işimiz var da. Ay kişi, ayaq saqqal, sənin əlindən biz Bakıdan qaçmışıq, gəlmişik qıraq yerə ki, bir normal bir pul qazanaq, bir istirahət eləyək burada. Gəldin, yenə bizi tapdın burada. Deyən kanistri zadı təzələmişsən, ha, nəsə yenilik eləmişsən. Yox, balacalaşıb biraz. Bu mənim istirahət kanistrimdir. Yəni, tabiata gedəndə, uzaqlara gedəndə bu kanistri ağrır edir. Sizin kimi belə maşinliklərdən qoruyulamıyorum. Aqsaqqal, biz artıq maşinlik deyilik. Biz sənin kimi bax, aqsaqqallarımız üçün belə bir şərait yaratmışıq ki, gəlib burada istirahət eləyəsən, gəlib burada dincələsən. Düzdür? Yəni, müalicəli bir... Aqsaqqal, bir dəqiqə deyəm. Ay kimi qulaq az. Ay kişi, yenə bu başladı da, yenə bu başladı da. Axıra kimi qulaq az da bizə. Biz, yenə də deyirəm, yalnız və yalnız sənin kimi bizim aqsaqqallarımız üçün bu şərait Ha. Yəni, təmənnəzat da güdmürük ya burada. Gəlməsən, xoş gəlmirsən. Biz nə deyirik? Biz nə deyirik ki? Aqsaqqal. Ay, ay kişi. Ay, vermişsən. Bu başı yeni xarab oldu. Əvvəlcədən siz mənim kanistrimi oğruyursunuz. Əvvəlcədən tədarüş görürəm ki, siz falan kanistrimi... Aqsaqqal, onu ver bizə, onu ver bizə. Yox. Eşləsən, narahat olma. Nə istəyirsən sən? Dincəlməyə gəlmirsən? Ha, mən gəlmişəm. Malıcı almağa, dincəlməyə. Mənə buranın qiymətini deyirəm. Xoş gəlmişsən, aqsaqqal. Bir dəqiqə, onu qoy yerə. Lazım deyil, elədim o şeyi. Ha, bizim deməli Şəmiqala pansionatı, yəni sanatoriyası. Ha. Dünyada ən, belə deyək də, yaxşı pansionatlarda kimi bizim minimumuz var. Bir ürəyin hansı, neyim canım çatır? 1700-də nə var? Nədir, 1700 nədir? O, uca dipdir. O, uca fulun fuludur, 1700 manata deməli nədir? Biz sənə... Biz sənə Antalya bilet alırıq. Gelirsən bir həftə Antalya'da. Yersən, içirsən, keyf edirsən, Rus qızlarıyla söhbətlər edirsən. Sonra qayıdırsan, gəlirsən. Biz sənə bax belə kağız veririk ki, bu aqsaqqal həqiqətən də filan tarixdən filan tarixə Antalya'da bizim adımızdan istirahat eləyib və orada istirahat edə qeyd eləyəcək ki, misal üçün, Natasha ilə, ondan sonra Ksyusha ilə adları qeyd eləyəcək də, hə. Yəni, onların şəkillərini də bana çıxardım. Yəni, məzələni bu artıq ki. Yox, alınmır, elə alınmır. Aqsaqqa, bir dəqiqə yanda, bir dəqiqə deyəm. Bizim 40 qəpiylik müalicələrimiz də var. 40 qəpiylik. Onu maraqlanmırsa. O, əsr sənlikdir, bak, kasıb malı. Deməli, sənə nə veririk? Bir ovuc it burnu. Bir ovuc qarğıdalı saçağı, gedirsən, oturursan evdə, Bakıda da, oturursan, çayla dəmləyirsən, oturursan, öz Lyubimi Vremya proqramına baxırsan. Böyrələndə baş, böyrələndə ağrı, mədə baxırsan. Hər bir şey məhv olur gedir də, momentalini. 40 qəpin nə qədər skitkası olacaq? 40 qəpin nə qədər skitkası ola bilər? İnsansan sən, adamsan. Atalıq 50% skitka edə bilər. 20 qəpin verərsən. Mən başımı xarab eləmiş. Mənim sizə hələ bir-iki dənə də əlavə suallarım var. Ay, aqsaqqal. Mənim sualım var, konkretləşdirir də bu. Var, mənim suallarım çoxdur, bu sanatoriyadan bağlı. Mənə zəli lazımdır, zəli var sizdə. Bu zəli işinə şəxsən Şəmi müəllimlə mən baxırıq. Liboy gələn klientin Şəmi müalicəvi zəli otağı var, giririk ora, gələn klientin qanını çəkirik, kür zəhəri qanını çəkirik, klientə qalıq, yola bıraxırıq. Bundan gözəl müalicə, diyər ki müalicə sayılır artıq. Bin manatlıq olsun, amma burada olsun. Mən xaricə getmək istəmirəm. Aqsaqqal, sən 10.000 manat heç bir yerdə görmürsən, kinolarda zatda görmürsən. Mənim bir sən nə qədər pulum olub, mən rubl ilə bağda o qədər pul bastırmışam. Hə, yaxşı, Aqsaqqal, yaxşı. Sən bir dənə onu ver bizə, biz onu qoya baxaq. Bir dənə onu verməm, mən saxlayacaqım onu. Siz rahat olmaq istəyirsiniz, qoy, mən də rahat olum. Mən xaric eləm yox, mən rahat olmaq. O da həmişə tökür. Dedim gəlmədin tökür. Rahat tökür. Çox, çox. İndi bunu mənə yedin. Al, şu. Yerinə oturdu mu? Ha, şu. Çox. Gəl bunu qoyaq. Bax, dostlar. Şu, rahat olma. Bax, bizim qəşək müalicəvi otaqlar var. Qumla, müalicə var sizdə, qumla. Bəs bizdə əsas elə odur da, parçı panlası, qum vannası. Ha, aqsaqqal. Nə edirsiniz? Qumla sənə qəşək müalicə edirik burada. Burada xüsusi yerlərimiz var. Burada 4 hektar yer götürmüşük biz. Ancaq və ancaq qumla müalicə edirik. Artıq 2 hektarı doludur. Müalicə eləmişik. 2 hektarda boş sahəmiz var. Səni qəşək bastırırıq quma. Ya, o mənada yox da, qəşək bastırırıq quma. Prosta bir dənə deşik qoyuruq ki, oradan bir nəfəs ala biləsən. Başın üstünə də bax, belə bir dənə kubikdən zaddan durub başdaşına qoyuruq, qalırsan orada. Bəs salam. Qəşək müalicəni alırsan, indi işdir birdən. Çıxa bilirsən, çıxırsan, çıxa bilməsən elə ömrünə qanı kimi. 7 gündən 40 günə kimi qumun altında, yəni müalicəvidir. Mənim başıma alırsın, nəsiyyətlə məni yazandan sonra nəvəm də elə eləmək istəyirdi, keçmədi. Keçmədi. Sənin nəvən özün kimi maşı edir. Yox, ayaq yolu var sizdə. Ayaq yolu. Ayaq yolu. Abi, bura qadınlar üçün. Bura qadınlar üçün. Nə qadınlar üçün? Kişi yazılıb, kim? Ay, kişi.
Ha. Bu kıdır, kı. Kıyla kı arasında gör ne kadar fark var. Bırak adınlarsın kişiler kadın için. Meşelik. Çoğuluk. Çınarlar. Öyle bir dakika. Narmazlar. Şu ne bak. Şu ne bak. Şu ne bak. Şu ne bak. Kadın demektir. Çöğüldür. Ha sana derap şu ne bak. Bir dakika diyor. Buraya yaz bir tane al, arvatlar için. Böyle tüfoylar geçsinler başka yere. Gel. Gel acıracağım ona. Ara girirsen. Gel acıracağım. Ay yasal acıracağım. Niye? Yakşeyler, al belki sen aksakal yazırsan. Benim sənə qəşək məsləhətim var. Yol gəlmisən, yorulmusan. Gedək səni aparım Bahadurun yanına. Qəşək masaj eləsin səni. Dincəl, rahat. Gəl dincəl də, nə istəyirsən? Masaj. Bahadurun yanına gedək səni aparım. Bahadur, masaj. Ay sağ ol.